Nərimanov rayon icra hakimiyyətində rayon icra hakimiyyəti başçısı Abidin Fərzəliyevin və hüquq mühafizə orqanlarının rəhbərlərinin həmçinin rayon ictimaiyyətinin iştirakı ilə şəhid ailələrinə və müharibə iştirakçılarına medalların təntənəli təqdim etmə mərasimi keçirilib. Mərasimdə çıxış edənlər vətən müharibəsində əzm nümayiş etdirən döyüşçülərə minnətdar olduqlarını bildirdilər. Daha sonra qazilərə və şəhidlərin ailə üzvlərinə onların medalları təqdim olundu. Allah bizim hürmətli, müzəffər, ali başkomandan İlham Əliyev cənablarını saxlasın, onu qorusun. O, döyüşdə qələbə kimi insanların hamısını, qazilərimizi, bizim yaralıları dəyərləndirdi, qiymətləndirdi. Şəhid ailələrini həmişə diqqətində saxlayıb qoruyur. 3000-ə yaxın şəhidlərimiz var. Heç biri də unudulmayacaq, heç biri də yaddan çıxmayacaq. Müəyyən vaxtlarının hamısı üçün küçədə veriləcək, məktəblər üçün adlar veriləcək, hamısının adları əbədiləşdirəcək. Nərimanov rayon icra başçısı Abidin Fərzəliyev qeyd etdi ki, pandemiya olduğu üçün tədbiri daha geniş şəkildə keçirmək mümkün olmadı. Lakin mərhələli şəkildə belə tədbirlər davam etdiriləcək. Şəhidlərin ailələrinə və qazilərə medallar təqdim olunacaq. Həmçinin Nərimanov rayon ərazisində vətən müharibəsi şəhidlərinin xatirəsinə abidə ucaldılacaq.